Salam, hörmətli kanal izləyiciləri. Bugün sizə növbəti bir mansard tipli mənzil təqdim edəcəm. Evin əsas girişindən daxil oluruq. Belə bir geniş, işıqlı foyesi var evin. Evə daxil olarkən sağda sanuzel və mətbəx yerləşir. Ev tam təmirlidir. Belə bir sanuzel. Sanuzelin solunda belə bir mətbəx yerləşir. Mətbəxdən balkona çıxışı var. Balkonda kombi üçün yer və qaz şotski yerləşir. Gördüyünüz kimi. Və qonaq otaqda sizə tanış edəcəm. Belə bir işıqlı, geniş qonaq otağımız var. Qonaq otağından, yataq otağına keçid. Qeyd edim ki, ev bir otaqdan 2 otağa düzəldilib. Ev ümumilikdə 45 kvadratdır. Təmir zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. Divar örtükləri gözəl zövqlə seçilib. Evin çox gözəl işıqlanması var. Evdə bütün kombi sistemi çəkilib. Evin start qiyməti kvadratı 800 manatdır. Tam təmirli. Bu evlə maraqlanmaq istəyənlər aşağıda göstərilən əlaqə nömrələri ilə əlaqə saxlaya bilərlər. Sağ olun.